Aygıdı bestiz evine düşür. Eşkimi apardım, gör ne çehildi, mən səni zədirəm, evine düşür. İllərlə həsrətəm gül cəmalına, eşidə bilmirəm şirin səsini. Ürək yana yana, göz görə görə, mən səni gəzirəm, sən özgəsini. De neymiş günahı bu məhəbbətin? Niyə şaxta vurub iç gölkəsini? Mənzilim nə uzaq, yolum nə çətin. Mən səni gəzirəm, sən özgəsini. Baxışın şahzadə ədası kimi, baxışın şahzadə ədası kimi, gülüşün durmağının sədası kimi, əslinə kərəmin sevdası kimi, sözüm zillərin ağzına düşür. Çox olub dərdində yandığı günlər, sirli yadlardan dandığı günlər, özünü bəxtəfər sandığı günlər, doğmanın ömrünün ağzına düşür, ağzına düşür. Gəl qırma alışan səməndər kimi, bu odlar, alovlar kül eylərsən. Şıltaqlıq eyləmə, qorx o günlə ki, sən məni gəzəsən, mən özgəsən. Sorursan benden, her şeyim çatışır senden sorayım. Ömrümün her günü mənasız olduğu, o son görüşteki günden sorayım. Sevgili ömrüme zamanet koyduğum, özümden gelecek bir hasret koyduğum, təhsilsan ümidi emanet koyduğum, saçımı saldığım yerinden sorayım. Bəxtəfər sürecime çok. Kimin xəbəri var içimdən, axı, qırdı bu barımı dilinin yoxu, sən bana nə verdin, gəlmən savayın. Köhnə əyralarım dövr etdi yenə, şəffaf arzularım büründü çənə, bütün duyğularım bəslədim sənə nifrətdən savayı, kindən savayın. Yazıldım bəxtimə yalan söz kimi, loğmanın dilində qalan söz kimi, zərdəcə ışığa, möhtaş göz kimi sənə kimi sevədim, məndən savayın. Qəlbim axda qaldı, yanarda qaldı. Ömrümün baharı dumanda qaldı. Özüm də bilmədim, hayanda qaldı. Mənim ilk sevincim, ilk məhəbbətim. De neymiş günahı bu məhəbbətin? Niyə şaxta vurub ilk gönçəsini? Mənzilim nə uzaq, nə uzaq.